İkinci hissə. 12-15 il bundan əvvəl şəhərin baş küçəsində tikilmiş öz evində Qramov adlı ağır səngin və varlı bir məmur yaşayırdı. Onun Sergey və İvan adlı iki oğlu var idi. Sergey 4-cü kurs tələbəsi olduğu zaman vərəm və xəstəliyində tutulub ölmüşdür. Bu ölüm ailəsində birdən-birə dolu kimi yağan bir sıra bədbəxtliklərin başlanğıcı oldu. Sergeyin dəfnindən bir həftə sonra Gojataşı saxtakarlıq və israf üstündə məhkəməyə verildi və çox keçmədən həbsxanada xəstəxanasında yataqdan öldürüb. Ev və bütün əmlak müzayidə ilə satıldı və İvan Dimitriç ailəsi ilə bərabər evsiz qaldılar. Qavaqlar İvan Dimitriç atasının sağlamlığında Petroburq universitetində oxuyarkən atasından ayda 60-70 manat xərcləyalardı. İndi isə öz həyatını tamamilə dəyişməyə məcbur olmuşdu. Səhər tezdən gecə yarısına dək az bir musla dərs verməli, ona buna cürbəcür ərizə yazmalı olduğu üçün yenə ac yala vac dolanırdı. Çünki qazandığının hamısını anasına göndərirdi. Nəhayət İvan Dimitriç belə ağır yaşayışı davam gətirmədi. Ruhdan düşüb xəstələndi və universitetdən atıb evə qayıtdı. Şəhərdə qəza məktəbinə müəllimliyə girdi. Lakin yoldaşları ilə yolə getmədiyindən və şagirdlərin xoşuna gəlmədiyindən tez bir zamanda müəllimliyi buraxdı. Bir azdan sonra anası da öldü. İvan Dimitriyç 6 ayədə işsiz qalıp yavan çörək və su ilə dolanmağa məcbur oldu. Sonra məhkəmə prisava vəsifəsinə girdi. Xəstəliyinə görə qulluqdan çıxarılana dəy bu vəsifədə qaldı. O heç vaxt, hətta tələbəliyi illərində belə sağlam adama oxşamırdı. Həmişə rəngi sarı, bədəni arıq idi. Tez-tez soyuqluyur, ağzı əyir, psixiatrıdı. Gecəyə gedək çağırdan başı gecəllənir və özündən gedirdi. Adamları böyünməyə meyl göstərirdi, lakin xasiyyətinin tündlüyü və vasvaslılığı üzündən heç kəsə isinə bilmirdi. Bu səbəbə görə özünə dost qazanmamışdı. Şəhərlərə həmişə höqorətlə baxardı. Dədiyinə görə onların kobud naadanlığı və heyvani yaşayışları onu alçaq və mənfur görünürdü. Tenor səsi ilə uca dan və qızğın danışardı səsində narazılıq və qəzəb, yaxud da vəjd və heyrət duyulurdu. Onunla nə barədə danışırsan, danış, tez söhbəti eyni şeyə çevirərdi. Şəhər həyatı adamı darıxdırır. Cəmiyyət ali məqsədlər ardınca getmir. Sönük, mənasız bir həyat sürür. Həyəzi təcavüzlərlə, qaba əxlaqsızlıqla və ikiüzlülüklə boyuyur. Aşağı adamlar tox və üstbaşlı olduqları alda, namuslu adamlar acıya lavaz doğanırlar. Yeni məktəblər açmaq Düzgün bir istiqamət götürən yerli qəzet, teatr, qiraət xana və zialı qüvvələrin birliyi lazımdır. Cəmiyyət öz vəziyyətini düşünüb təəccüblənməlidir. İvan Dmitricin insanlar haqqında mühakimələri çox kəskin və qətidir. O bütün bəşəriyyəti namuslu və alçaq adamlara bölürdü. Ondan ötürü orta bir pilla yox idi. Qadın və məhəbbət haqqında həmişə ehtiras və vəcizlə danışardı. Lakin buna baxmayaraq ömründə bir dəfə də olsun Birina vurulmamışdı. Müqəmmələrin kəskinliyinə və özünün əsəbliyinə baxmayaraq, şəhərdə onu sevir və öz aralarında onu mehribancasına Vanya adlandırırdılar. Onun fitri nəzakəti, xidmətçarlığı, rəqbətliyi, əxlaq təmizliyi, köhnəmiş sürtuku, xəstə görünüşü və ailə bədbəxtlikləri adamda gözəl, səmimi və kədərli bir hiss oyadırdı. Bir də o, yaxşı təhsil almış və çox mütaliə etmişdi. Şəhərlərin rəyincə hər şeyi bilirdi və şəhərdə bir növ səyyar loqat hesab olunurdu. Mütaliəyə çox vaxt sərf edərdi. Bir də görərdin ki, klubda oturub əsəbliklə saqqalını didişdirir, jurnal və kitablar vərəqləyir. Üzündəki ifadəsindən anlaşılırdı ki, o bütün bunları sürətlə oxuyur və çeynəmədən udur. Mütaliəə onun xüsusi vərdişlərindən biri idi. Çünki əlini keçən hər şeyi, hətta keçən iki qəzet və təqvimləri də eyni azgözlülüklə oxuyurdu. evde hemşe uzanıp mütaliye edirdi.